sözler bile. Yani indi mənim emosional danışmağımı deyirlər də. Belə oturub belə danışa bilmirəm ki mən. Bilirsiniz, ben belə danışa bilmirəm. Qaz mən xalqın içindən çıxıram və məni yandırır. Mən özümü qoyuram. Baxın o şirin o velçinin yerinə ki ayağımın biri yoxdur. Mənə deyirlər 130 manatı ya götür ya da get özünü müalicə elə. Ya da evinə top düşən adamın yerinə qoyuram. Qardaşı da şəhiddir. Birinci Qarabağ müharibəsinin şəhididir. Evinə top düşüb təmir eləmirlər ki yoxdur əbi. Özümü onun yerinə qoyuram. Və yaxud da ki o Yevlaxdakı şəhid anasının, şəhid atasının yerinə qoyuram ki balamın son borcu, ailənin balasının son borcu qəbristə abidəsi. Bizdə adətdir, mentalitetdir, nədirsə odur. Bir normal, nə gəlib, baxın, Hüseyin pul istəmir, bir şey istəmir, gəlib balasının yanında ona görə gözü kölgəlidir. Və özünə görə gözü kölgəlidir ki, balam mən sənə baş daşıb düzəldə bilmirəm. Qalmışam bu Yevlağın bilmirəm, hardan gəlmiş icra başçısının əlində ki, yox onda biz gələk 130-una da düzəldə, düzəld də. Yəni bax, bunu özü əgər onun yerinə qoya bilirsənsə, onda sən sakit danışanmazsan. Çığıracaqsan, bir də ayılacaqsan ki, çığırırsan. Yox, əgər bunu söz xətrinə deyirsənsə, elə-belə, hə burada xal qazanmaq xətrinə deyirsənsə və yaxud da like xətrinə deyirsənsə, nədirsə, o başqa məsələ. Mən o xətrə demirəm, heç kim də bəyənməsin mən. Məsələn, bu məsələyə görə heç kim like eləməsin mən. Geçsinlər məzarları düzəltsinlər, geçsinlər o bərdə terrorunun qurbanı olan insana baxsınlar, geçsinlər o evi dağılan, top düşən, raket düşən, təsadüfən sağ qalan insanların evini bərpa eləsinlər, versinlər. Bunları eləsinlər, qardaş, yoxsa ki, yoxsa ki 50 nəfər olmaz, filan olmaz, patka toylar ümumiyyət olmasa yaxşıdır, niyə olmasa yaxşıdır, gedək pullar ancaq. Bunlar mən baxıram sənə, bir çox hallarda bu qanunların hamısı şadlıq saraylarının müdürlərinin qazanması üçün, və yaxud müdürlərinin deməyək, sahiblərinin, əsil o sahiblər var, o qalsıqlı müəllimlər, adları çarcı olmayan, hamısı da onların cibi tez dolsun deyə hesablanır. Mən qardaş qapımda eləmək istəyirəm, mən ne zorla aparsan restoranın şadlıq sarayını, məsəl üçün. Yəni, bu toyla bağlı qərarlar təcili sürətdə yenidən baxılmalıdır. Necə ki, bir günə qərar verdi, qərar verilsin. Qarşı, açıq havada sərbəstdir. Bir, rayonlar sərbəst olmalıdır. İki, kifayət qədər adam olmalıdır. O sosial məsafə qorunma şərti ilə istənilən qədər qonağın çağırıla bilməsi. 50 nəfərdə bu maska absurd bilmirəm kimin ideyası. Güyədir, bilsin ki, görüntüdə geçdir. Bax, güya biz hesablamışıq, ölçmüşük, biz 50 nəfər olanda maska, 150 nəfər. Biz bilirik, işləyib eləmirsiniz. Oradan buradan götürürsünüz, köçürürsünüz, gətirirsiniz, bizə sir işləyirsiniz bunu. Qoyun insanlar nəfəs alın. Siz demiş, sentyabr qədər vaxtımız var. Sentyabrda onsuz da bilirsiniz də o havaların dəyişməsindən bağlı zaten o respirativ xəstəliklər deyilir, nəfəs yolu xəstəlikləri artır onsuz da təbii halda. Bunu da biraz koronavirus təzdən yenə qapanacaq, insanlar salacaqsınız evə qapanacaq.